Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2,5 torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. 16 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Ətraf tam yaşayışdır. Evin yerləşdiyi yer Sabunçu rayon Məştağı qəsəbəsidir. Kanal marketə və mərkəzi yola yaxın məsafədə yerləşir. Yolu asfaltdır. Qiyməti 93 min manat. Bura evin qarajı. Qarajdan və bu hissədən evin digər yardımcı otaqlarına keçid mümkündür. Hansı ki, alt hissə təmir olunsa, ümumi 7 otaq olacaq. Həyətə qarajla birlikdə bir neçə maşın rahatlıqla daxil olur. Ətrafı da tam yaşayışdır. Evin yanında əlavə evlər də var, qohum ailələr üçün uyğundur. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavanın hündürlüyü 3.10-dur. Girişdə sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən sağda bir otaq. Dəhlizin sonunda sağda ikinci yataq otağı. Dəhlizin sonunda solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə dəhlizdən solda isə qonaq otağı yerləşir. Qonaq otağının ölçüsü 4x7-yədir. Qiyməti 93 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Məştağı qəsəbəsində Kanal marketə və mərkəzi yola yaxın məsafədə 2,5 torpaq sahəsində 4 otaq həyət evi satılır. Evin altı qarajdır. Aşağıda əlavə yardımcı otaqları da var. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 93 min manat. Real alıcıya indirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.